Bakı Qazaq avtomobil yolunun 470-ci kilometrində Akon şirkətlər qrupuna aid olan MAN markalı yük daşıma maşını idarə etməni itirərək yolun kənarındakı dərəyə aşmışdır. Nəticədə avtomobilə ciddi zərər dəysə də avtomobilin sürücüsünə heç bir xəsarət dəyməmişdir. Əraziyə Qazaq rayon yol polis idarəsinin əməkdaşları və Akon şirkətlər qrupuna aid olan ağır texnika cəlb olunaraq maşını həmin ərazidən çıxartmağa çalışırlar. Ben bu da bunların çok kötü.